Salam dostlar, kanalımıza hoş geldiniz. Tanınmış aparıcı 45 yaşında ərə gedir. Tanınmış aparıcı Lətafət Ələkbərova ailə qurur. Xəbər verir ki, onun sirri verilişinin aparıcısının nişan mərasimi baş tutub. Bu barədə o sosial şəbəkə hesabında məlumat verib. 45 yaşlı aparıcı nişanlısının üzünü göstərməyib. Qeyd edək ki, aparıcı bundan öncə bir dəfə ailəli olub.